Dostlar, tanışlar. İlk öncə onu demək istəyirəm ki, çox minnətdaram, çox sevindirici bir haldır ki, mənim bugün dəyər verdiyim, hörmət bəslədiyim insanlar hər biri mənim yanımdadır. Müəyyən qismi ola bilər gələ bilmədi, o da ki, nəzərə almaq olar. Çünki biz elə bir sahədəyik ki, hər an İstər hərbçilər olsun, istər incəsənət adamları olsun, hər an lazımdır. Ona görə də bu nöqtəyi nəzərdən həm hərbçi dost tanışlarımı, iş adamlarını sizlə qeyd eləmək istəyirəm. Yəni ki, nəzərə almaq olar ki, işlədilər, işlərini dalınca gediblər. Yəni, alınmır da mümkün deyil, bu məcburiyyətdir. Ona görə də gələnlərə də çox sağ ol deyirəm, gəlməyənlərə də çox sağ olun bildirirəm. Ona sizə uzun ömür, can sağlığı arzu edirəm. Sizdən solda oturan masada mənim indi birazdan təqdim edəcəyim slide show var. Onu özüm şəxsən Əjdər qardaşımızın köməkliyi ilə hazırlamışıq. Çox sağ olsun, mənə yardımcı oldu. Orada uşaqlığımdan ta indiki zirvəyə qədər hansı işlər görmüşük, hansı nailiyyətlər əldə eləmişik, kimlər olub ətrafımızda, hər birini hər bir ana kimi qeyd eləmişəm. Düzdür sözlə yazmamışam, amma təqdim edəcəyim video sujetlə onu bildirəcəm sizə. Sizdən solda əyləşdiyim qardaşlar mənim tələbəli yoldaşlarımdır, hərbiçidirlər, sağ olsunlar, var olsunlar. Uşaqlığımın gəncliyimə qədəm atdığım ilk günləri onlarla yaşamışam. Yəni ki, valideynin bildirdiyi kimi çətinlik günləri onlarla başladı. Hər bir an yadımdadır, hər bir an xırdalığına kimi yadımdadır. Bugünkü günə kimi də mən fəxr edirəm ki, mən elə bir yerdə xidmət eləmişəm, təhsil almışam. Sonrakı dövrlərdə onlardan arxadakı masada və digər masalarda əyləşən qardaşlar televiziya işçiləri və incəsənət adamlardır, aktyorlardır, müxtəlif peşə sahibləridir və onların arasında Şirvandan gələn qonaqlarımız da var. İnşallah onlara da söz verərik. Onlar da incəsənətlə bağlı, belə deyək, dövlət nəzdində təşkilatı işlərlə məşğuldurlar. Amma onlar da gələcəklər öz ürək sözlə. Hər biri burada kiminlə ürəyində arzuları varsa, təbii ki, bir gün bura gəliblərsə, bir gün sevindirici bir gündür. Mənim üçün də, onlar üçün də. Əgər gəliblərsə, deməli, mən çox istəyib gəliblər. Bugünkü gündə deməli, mən varam ki, onlar üçün dəyərliyəm ki, gəliblər. Mən də onların hər birinin qarşısında baş əyirəm, çox sağ olun bildirirəm, minnətdaram, çox sağ olun.